Əziz izləyicilər, bundan əvvəlki test izahımızın ardını çəkirəm. Deməli, testimizdə nədir? Kimya 1-ci hissə DİM test toplusu 2023. İlkim kimyəvi anlayışlar, kimyanın ilk anlayışları bölməsində kimyanın formula üzrə hesablamalar test izahımızın sonuncu test izah videosu da inşallah 65-ci suala qədər izahlara baxmışıq. Bu gün 66-cı sualdan izahlara baxacağıq oxuya. Metal verib kalsium 20 qram, atom sayı n verib, natrium verib x qram, onun da atom sayı n-dir. Belə sadə şəkildə baxsa, metalla bir atomlu götürürük və əgər kalsiumun kütləsi yarıya, 40 qramdı ayırı, yarıya gələrə n sayda atom alınıbsa, elə natriumun da kütləsi yarıya gəlməlidir ki, bərabər sayda atom saxlasınlar. Ona görə x olacaq burada 12 tam 11.5, 11.5 11.5. Amma biz bunu necə baxa bilərik? E, digər həlli yolu. 20 qram kalsiumda n atom var. 40 qram kalsiumda 6 NA sayda atom var. NA sayda. N bərabər oldu 0.5 NA. Gətirib natrium üçün x qram natriumda n sayda atom var. N də 0.5 NA oldu. Və e, 23 qramda da Eh, nəhsaydı olacaq. NA-lar getdi, yenə yəni, də x = 10 1.5 qram cavabını alırıq. E, eyni sual 67-ci sualda da. Kalsium 2 dəfə azalıbsan, maqnezium da də 2 dəfə artırır, azaldırıq 12 qram eləyir. 68 İndi 68-ci sual, 618-ci sualda bir kristal hidrat məsələsidir. Bizim görmələ kristal hidrat məsələləri, bəli. Kristal hidrat məsələlərinə aid öz hazırladığım nəzəriyyədir bu mənim. Buradan məsələ həllə nümunələrində kristalhidrat məsələləri var. Kristalhidrat məsələlərinin həll eləyərkən birinci məsələni oxuyaq. 27.9 qram kristalhidratı qızdırdıqda 10.8 qram su alınmışdır. X-i hesablayın. Burda asandır, baxın. Yadda saxlayın ki, kütlə itkisi, kütlə azalması su deməkdir. Bizim məsələmiz daha sadədir. Suyun azaldığını deyil. Bərk qalıq, susuz qalıq sizə duzdur. Bu adətən belə olur. Amma e, bəzən və çətin tipli kristal hidrat məsələlərində su tam ayrılmıya bilər. Orda bəlkə qalıq təkcə duz yox, kristal hidratdan alınan yeni bir kristal hidrat ola bilər. Yəni bu adətən neçtimin səviyyə, dim səviyyə suallarda gəlmir. Ona görə də indi bu qayda ilə bu tip sualları həlləyə bilərsiz. Dimdən düşən sualları həlləyə bilərsiz. İndi baxaq məsələmizə. Burada nə edirik? Alüminium 2SO4 3 vurulsun xH2O dedi ox qoyuruq və sağ tərəfdə bunları bir-birindən ayrılmış şəkildə göstəririk. Alüminium 2SO4 3 + XH2SO. Siz bunu ayırmamış üstündə də yaza bilərsiz. Yəni burada da işləyə bilərsiniz. Belə ayıranda gözə daha rahat görünür. Bunun bütünü 27.9dursa 10, və 10.8 10, qram sualınmışsa bundan, onda alüminium sulfat olacaq 27.9 - 10.8 1 yi etdi 1 17.1 qram 17.1 qrama 10.8 qram su birləşibsə 342 qrama da 18 ayrılır x təmsal var 18x və burdan x-i tapsaq 342 vurulsun 10.8 bölünsün 17.1 bir dəfə də bölünsün 18 x da 12 eləyəcək cavab burada 12 olacaq 69-u özünüz yazmağa çalışın mən də izah eləyəcəm Natrium yod var olsun XH2. Natrium yod + H2. Bunu bu dəfə 9.3 verib. Ayrılan natrium yodid 7.5-dirsə, deməli 9.3 - 7.5 = 1.8 qram su var. 7.5 qram natrium yodid 1.8 qram su ilə birləşsə 150 qram natrium yodid 18 də 18x-la birləşər. X-də bərabərdir safamsa 20 dəfə fəzalıma var. 150-ni var. Bir saniyə, burdan belə edeyim. Bu vergülləri aparsam 18.18 bu bu 2 x 2 olacaq. Cavab 2 olacaq. 70-ci sual. Y-nin mol sayı 0.1 moldu və burada Y2S5-in kütləsi 11.1 qramdır. Y-nin nisbi atom kütləsini tap. Hə, bunu iki yolla eləyə bilərik. Tənansüb qrupu eləyə bilərik. Bir də özümüzdə mol verərək işləyə bilərik. Tənansüb qursan nə təhr olacaq? 0.1 mol y saxlayan maddə 11.1 qramdır. Atom, yəni y-nin atomu üçün formula baxıram. Bu formulun bu maddənin 1 molundur. 2 mol y saxlayan bu maddə isə MR-in açılış verib yazacam. Y 2 dənə var, bilmirəm nədir? 2y + 5 kükürd var. 32-ə vursam 100 160. Deməli 0.1 ilə bu getdi. 2y + 160 = 222. y də bərabərdir 222 - 160 böl 2. y də 31 eləyəcək. Deməli fosfor imiş. Başqa bunu necə eləyə bilər? y2s5 yazdınız. Baxın. Bu maddənin neçə molunda, bu maddənin neçə molunda 0.1 mol y olar? Yəni bu maddədən molu neçə olmalıydı ki 2x = 0.1 əlsin. X əlbəttə 0.5 ön deyəcək. Yəni maddə özü 0.5 mol olmalıydı ki 0.1 mol y saxlasın. Əgər bu maddənin 0.5 molu 11.1 qramdsa, 1 molu da eləyəcək əlbəttə ki 2y + 160. Yenə də buradan y-ni tapsaz 31 cavabını alacaqsınız. 71-ci sual. A və B maddələri arasında gedən reaksiya qrafikinə əsasən XP birləşməsinin X+Y cəmini hesablayın. A B yazdıq. Baxın, A 100-dən 88-ə gəlib, yəni 12 qram sərf olunub. B 100-dən 36-ya gəlib. 100 - 36 = 64 qram sərf olunub. A-nın ayırı 12-dir, B 32-dir. 12-ni 12-yə böləndə 12 12 1, 64-ü 32-yə böləndə 2. 1 + 2 = cavab 3 eləyəcək. 72-ci sual. Litium üç xda x-in kütlə faizi 40%, Fe xda x-in kütlə faizini tapın. Fe xda əgər x-in kütlə faizini tapmaq istəyirəmsə x-in nisbi atom kütləsini bilməliyəm, a, yox, x-i bilməliyəm. Bunu da hardan tapasam? Litium üç xdan. 72-ci sual. Litium üç x yazdım. Əgər burada 40% x varsa, 60% litium var. Litiumun aşağısına 37 21 x-in aşağısını bilmirəm ix getdilər 3 2 3 dən 21 getdi 7x = 14. Deməli x-in ayrı 14-ü imiş. İndi f(x)-da x-in kütlə payı omega x, yəni z bərabərdir soruşulan bölmə 14 böl dəmir 56 + 14 edəcək 70. MR də 70-dir. Soruşulan x-dır ayrı 14, yəni formuldakı kütləsi 14 böl 70 vur 100 nəlecə 20%. Faiz. Ha, 73-cü suala baxaq. 73. Bizə nə verilib? Mis 2y x verilib. Burda misin kütlə payı a faiz verilib. Mis y verilib. Burda da misin kütlə payı a faiz verilib. Baxın, birinci formulda misin kütləsi ikinci formuldan 2 iki dəfə çoxdur. Və burada kütlə payları eyni olması üçün gələ x də y-dən 2 dəfə çox ola. Eyni, yəni x = 2y şərti ödənməlidir ki, misslər birinci formuldakı missin çoxluğu ikinci formulla tələffü olunsun. Və ə, burada E, yaza bilərik xy 2 birləşməsi üçün onda kütlə payı x-in kütlə payı istəyir. Omega x yazacağıq bərabərdir. Burada x1-dir. x bölünsün e, cəmə x + 2y-ə vur 100 və x-i istəyir. x-in yerinə 2y cavabların yazsa ifadələri yazsa 2y bölünsün 4 iqili qorusun 100. Deməli 50%. Faiz. İndi əgər bu yolla aydın olmadısa, digər bir yolu deyirəm. mis 2x mis y. Burada eğer mis a faizdirsə onda x kalır 100 minus a. Burada 128 gram mis var. x gram x var. 100 minus a beraber de a x bölsün 128. Eyni şeyi y için bu ikinci formu olsun. A formu a faiz bulsa 100 minus y budur. 100 minus a bağışlayın. 64'e de y. 100 - a = ay / 64. İndi burda 100 - a-ların bərabərliyi ilə ax / 128 = ay / 64. A-lar getdi. 128-dən bu getsə 2 1, x = 2y şərtini alır. Bunu mən bayaq hissə əvvəldə də demişdim. Əndə 10x y2də x-in kütlə payını istəyirsə, x bölünsün x + 2y, yenə yerin vurasın 100 faizdən istəyir. Yerinə qoyanda, yerinə qoyanda 2y vur 100 bölünsün 4y, o da 50 faiz cavabını yenə də almış olacaq. Bu dəfə eyni sualdır. Baxın, eyni sualdır. Yuxarıda x-in kütlə payını istirdi, 50% tapdıqsa, aşağıda y-i istəyir, o da 50% olacaq uzatmağa dəyməsə. 75. Və bəli, x2y4 verilib. Bu birləşmədə x-in birləşmənin ümumi kütləsi 8 qramdır. Və burada x-in kütləsi mx 6 qramdsa, my 4 qram olacaq. 1x-dan 1y-ni tapaq. Çünki dedik ki, bu tip suallarda 1x 1y tapırıq. 2 dəyə y x-in kütləsi 6dsa, 1x elə də 3 qram. 4 dənə y 4 qramdsa, 1 dənə y elədi 1 qram. Yəni bu standartı biləndən sonra x və y-dən təşkil olunur. İstənilən formula onu tətbiq eləyə bilərsiz. Bizə deyir ki, 52 qram x3 y8 almaq üçün neçə qram y lazımdır? x qram y lazımdır. Gəlin belə bir şey eləyək. Bu tənasübün yuxarı hissəsidir. İndi aşağısı üçün belə bir şey edək. x3 y8-in şərti əmərin bu x və y-nin birinin qiymətini istifadə eləməyindən tapaq. 3 vur 3 9 + 1 vur 8 8 bu da edir 17. Deməli 17 qram x3y8 almaq üçün bizə neçə qram y lazımdır? y burada 8 qram oldu. 52 ilə 17 edir də bu. 3 3-ün 9 52 vurulsun 8 bölünsün 17. Neyse səhv hesabladıq. X2y4. Hə, burada səhv eləmişəm də. Əgər burada x6 qram isə y2 qram olacaq. Bir dənə y-də 2 bölür 4 0.5 elniyəcək. Burada da y-nin kütləsi. Bir hesab görürsüz, nə qədər belə səhvlər çıxarılır. Bura dəyişəcək. Deməli 0.5-i 8-ə vuran da 4 eliyəcək. Bu cəmdə 13 eliyəcək. 13 qram belə birləşmədə 4 qram y var. X də bərabər olacaq, y lazımdır. Yazaq 4 qram. 52 vurulsun 4 bölünsün 13, bu da eləyəcək 16 qram. Cavab 16 qram olacaq. Sadəcə bayaq birini hesabı səhv eləmişdim. Yəni nə hesabı idi o da deyim, 8dən 6 çıxanda 2 eləməkdən 4 yazmışdım. Yəni belə xətalar olur və 76-cı suala baxaq. 16AKV48 32AKV 16-nı bölsək 16-da bu 1 atom edir, 48-i 16-ya bölsək bu 3 atom edir, 32 16-ya bölsək 2 atom edir. Yəni hansı maddənin bir molekulunda bir oksigen atomu var? B-də, D-də. Hansı maddənin bir molekulunda 3 oksigen atomu var? C-də. Hansı maddənin bir molekulunda 2 oksigen atomu var? D-də. Buğader növbəti izahın sonuna gəldik. Özünüzə yaxşı baxın. Sağ olun.